İran Naxçıvana zərbələr endirməyə hazırlaşır. Ən pis ssenariyə hazır olmalıyıq. İranın Xəzər dənizində keçirdiyi hərbi təlimlər Azərbaycana mesaj idi. Konkret TASS xəbər verir ki, bunu Hraparak qəzetinə müsahibəsində erməni hərbi ekspert Hayk Nahapetyan deyib. O qeyd edib ki, İran Azərbaycan ərazisinə zərbələr də indirə bilər. İran bölgədə güc nümayiş etdirir. Xəzər dənizində keçirilən hərbi təlimlər Azərbaycana qarşı mesaj idi. Onlar İsraillə mümkün müharibə zamanı Azərbaycanı tərəf olmaqdan çəkindirməyə çalışırlar. Əgər belə vəziyyət yaranarsa, Azərbaycana təzyiq göstərilərsə, o zaman İran Naxçıvana zərbələr indirəcək. Bununla da Türkiyə ilə söz gedən ölkəni birləşdirən quru yolu bağlanacaq. İsrail İranı quru döyüşlərinə cəlb etməyə çalışır. Bu zaman isə müttəfiq ölkə kimi Azərbaycan ərazisindən də hərəkətlənmə olacaq. Ekspert qeyd edib ki, regionda mümkün qarşı durma fonunda Ermənistanın sığına biləcəyi dövlət Rusiya olacaq. Ən pis ssenariyə hazır olmalıyıq. Vəziyyətin gərginləşməsi fonunda Azərbaycan da müəyyən addımlar ata bilər. Rusiya ilə qarşılıqlı yardım müqaviləmiz var. Belə olan halda onlar bizə yardım etməlidir.